Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Salam, xoş gördük sizi istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və həmişə böyük məhəbbətlə xatırladığımız həmvətənlərimiz. Hamınızı salamlayırıq. Mən Azərbaycanlıyam Milli Bilik Yarışması. Bugün də 10 intellekt cəngəvəri ilə bilik savaşının növbəti mübarizəsini sizə təqdim edir. Şüarımız dəyişməzdir. Azərbaycanı tanıyaq və tanıdaq. Düşünürəm ki, bugün buraya toplaşan gənclərimiz bunun məsuliyyətini dərk edirlər. Bugün bura toplaşan gənclərin hər biri qalib olmaq istəyir. Və biz də bu fürsəti onlara vermək istəyirik. Odur ki, mən vaxt itirmədən bugünkü iştirakçılarımızla sizi tanış etmək istəyirəm. Beləliklə, tanışlıq. Aytac Həsənova. Zəhra Həşimova. Səid Qədirli, Nüsrət İsmailzadə, Gülxan Mustafayeva, Nurlan Mahmudov, Əli Cəfərov, Kənan Rəhimov, Elşad İsmailov və Nail Həsənov. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk. Təhsil Nazirliyimizə də təşəkkürlərimiz var.
Və əlbəttə ki, yarışmamız ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildirmək istəyirik. Təşəkkürlərimiz də bitdi. İndi isə əziz iştirakçılarımız, mən sizə oyunumuzun, yarışmamızın şərtləri, qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından. Oyun əsnasında təbii ki, mən hər turun şərtləri haqqında sizə məlumat verəcəm. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında məlumat vermək istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o həmin iştirakçı cavab vermək hüququ qazanır. Düzgün cavab verirsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, əlavə izahata ehtiyac yoxdursa, gəlin başlayaq və diqqətli olun, seçim sualı səslənir. Sual belədir. Tarixən Şirvan ərazisinə daxil olan bu rayon Bakı şəhərindən 162 km qərbdə Bakı-Qazax şose yolunun üstündə yerləşir. Bu rayon qərbdən və şimal-qərbdən İsmayıllı, şimal-qərbdən və şərqdən Şamaxı, canubdan isə Kürdəmir və Hacıqabul rayonlarının torpaqları ilə həm sərhəddir. Haqqında danışdığımız bu rayonumuz hansıdır? Vaxt getdi. Kənan Rəhimov. Kənan, buyurun. Məncə bu Axsu rayonudur. Axsu. Bəli, bu Axsu rayonudur, düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Kənan Rəhimovdur. Kənan, buyurun. Kənan, xoş gördük. Təbrik edirəm sizi. Siz artıq Milli Bilik yarışmamızın iştirakçısınız, oyun turundasınız və zəhmət olmasa özünüz haqqında qısaca olaraq məlumat verin. Mən Rəhimov Kənan Allahverdi oğlu. 2000-ci ildə Baş şəhərində anada olmuşam. 2006-cı ildə Səttar Bəruzadə adına Xacı ilə Təmali gimnaziyaya daxil olub. 2017-ci ildə bu gimnaziyadan məzun olmuşam. Və 2017-ci ildə TQDK-nın keçirdiyi imtihanda 682 balla Azərbaycan Dövlət İqtisad Universitetinin Maliyyə Fakültəsinə daxil olmuşam. Və ümumiyyətlə maraqlandığım dedektiv əsərlər daha çox maraqlanıram. Bir çox oyunlar haqqında idman, məsələn, basketbol, futbolana daha çox maraqlanıram. Həm izləyici, həm də oynamaq. Oynamaq, basketbol oynayırsınız? Bəli. Sizə uğurlar arzulayırıq ki, sağ olun. Və oyun turumuz haqqında məlumat verim sizə. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var. Ümumilikdə isə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə biz sizə 20 saniyə vaxt verəcəyik. Şərtlər aydındırsa, gəlin keçək mövzu seçiminə, buyurun. Mən tarix və etnografiya ilə başlamaq istəyirəm. Tarix və etnografiya. Kənan tarix və etnografiyanı seçdi və biz Kənanla tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Kənan, tarix və etnografiyadan birinci sual. Eldənizlər, Atabəylər dövlətində Məhəmməd Can Pəhləvandan sonra hakimiyyətə kim keçdi? Vaxt getsin. Xeyr, buyurun. Qızıl Arslan. Qızıl Arslan. Bəli. Düzdür. Növbəti sual. Səfəvilərdə dövlətin hərbi qüvvələrinin əsasını əsasən Azərbaycan tayfalarından ibarət olan və çərik adlandırılan xüsusi hərbi dəstələr təşkil edirdi. Bəs bu dəstələrə rəhbərlik edən şəxs necə adlanırdı? Qoçubaşı. Tamamilə doğrudur. Və üçüncü sual. 1723-cü il sentyabrın 12-sində Səfəvi şahı 2-ci Təhmasibin Peterburqa göndərdiyi bu şəxs şahdan icazə almadan Peterburq müqaviləsini öz başına imzaladı. Söhbət kimdən gedir? İsmail bəy. Düzdür. Belə, bu mövzu da bitdi. Mövzunu dəyişməliyik. Coğrafiyanı seçirəm. Coğrafiya. Bəli. Kənan coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Kənan, Tərtər çay, Samur çayı, Ceyran keçməz çayı, Qusar çay, Qudyal çay. Sadalanan çaylardan hansının qidalanmasında yağış sularının payı daha çoxdur? Ceyran keçməz çayı. Nə qədərdir sizcə? Neçə faiz?
Məncə 90%. 90%. 100% olardı. 100% deyil, 90% da deyil. 98%-dir. Mən sadəcə elə belə soruşdum sizdən. Ceyran keçməz çayıdır, düzdür. Növbəti sual. Baş Muğan kanalı hansı su qovşağından başlayır? Vaxt getsin. Vaxt getdi. Aras çayı üzərindədir. Köməkdən istifadə edin. Köməkdən istifadə etmək istəyirsiniz. Bilən varsa, Baş Muğan kanalı hansı su qovşağından başlayır? Məmmətli İbrahim, Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçi Akademiyası, Beynəlxalq Münasibətlər 2-ci kurs. Bu, Bəhrəmtəpə su qovşağıdır. Beləliklə, Bəhrəmtəpə su qovşağı deyildi. Qəbul edək. Qəbul edirsiniz. Siz razılaşdınız, biz də qəbul etdik. Bu, Aras çay üzərində yerləşən Bəhrəmtəpə su qovşağıdır. Düzdür. Bir köməyinizi itirdiniz, amma bir köməyiniz qalıb. Və coğrafiyanın üçüncü sualı. Saqqız ağacından ibarət olan bu meşə Xaçın çayın dərəsində yerləşir. Adının ilk iki hecası orta əsrlərdə bəzi hökmdarların daşıdığı bir titulu bildirən bu meşə hansıdır? Sultanbud meşəsi. Sultanbud meşəsi. Kənan, coğrafiya da bitdi. Bu Sultanbud meşəsidir, düzdür. Beləliklə, Kənan, bir köməklə 3 sual və 3-cü mövzu. Dil və ədəbiyyat seçmə. Dil və ədəbiyyat. Vəli. Kənan dil və ədəbiyyatı seçdi. Biz Kənanla dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Bulağın suyu söz birləşməsinin tərəfləri arasında tabellik əlaqəsinin hansı növləri işlənmişdir? Uzlaşma, idarə. Uzlaşma və idarə. Bu uzlaşma və idarədir, düzdür. Növbəti sual. Sizdən ayrılmayır könlümün quşu, Səməd Vurğundan sitatdır. Bu cümlədə cümlə üzlərinin ardıcıllığı necədir? Vaxt getsin. Vaxt getdi. Buyurun. Tamamlıq, hı-hı, xəbər, hı-hı, bir də mübtəda. 20 saniyə ərzində çox gözəl təhlil elədiniz cümləni və bu tamamlıq, xəbər və mübtədadır. Düzdür. Kənan, 9-cu sualdır. Vəziyyət əslində yaxşıdır. Sizin bir köməyiniz var. Kömək eləyən olsa və sual belədir. İlyas Əfəndiyevin 1939-cu ildə nəşr olunan ilk kitabı necə adlanır? Vaxt getdi. İkinci qrup üzrə təhsil, ikinci qrup hazırlaşmışdınız. Ona görə ikinci qrup hazırlaşan abituriyentlər adətən ədəbiyyatı yaxşı bilmirlər. Amma dil ədəbiyyatı seçdiniz və üçüncü sual ədəbiyyat sualıdır bizdə. Köməyimi istifadə etmək istəyirəm. Köməyiniz var. Köməkdən istifadə etmək istəyirsiniz. Buyurun. Həsənzadə Rasim, Azərbaycan Dillər Universiteti, Xarici Dil Müəllimliyi, 1-ci kurs. Cavab kənddən məktublardır. Eşitmədim cavabı. Kənddən məktublar. Qəbul edək. Başqa seçim yoxdur. Başqa versiyanız yoxdur. Xeyr. Kənan, bu 9-cu sual idi və yaxşıdır, yaxşı ki, siz bu kömək şansınızı saxladınız 9-cu sual üçün. Təşəkkür edirik sizə kömək eləyən bizim qonağımıza. Çünki bu sualın cavabı kənddən məktublar. Düzdür.
Kənan, mən sizi təbrik edirəm, çünki siz artıq finaldasınız. Buyurun. Amma məsləhət görərdim ki, ədəbiyyatla daha çox maraqlanasınız. Çox sağ olun, finala uğurlar sizə. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Bu rayonun ərazisində 18-19-cu əsrlərdən başlayaraq, məşhur fransız arxeologu Jacques de Morgan, şafir və qardaşı Henry ilə apardığı arxeoloji qazıntı zamanı buranı arxeoloji cənnət adlandırmış, qiymətli tarixi eksponatları aparmışdı. Rayonun ərazisində yerləşən Buzeyr mağarası Azərbaycan ərazisində daş dövrünə aid olan ən qədim yaşayış məskənlərindəndir. Söz gedən bu rayonumuz hansıdır? Vaxt getdi. Elşad İsmailov birinci olub. Elşad, buyurun, sizin cavabınız. Mənim fikrimcə bu Lerik rayonudur. Lerik? Bəli. Fikriniz tamamilə doğrudur. Bu Lerikdir. Düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Elşad İsmailovdur. Elşad, buyurun. Elşad, xoş gördük. Sağ ol. Uğurlar arzulayırıq sizə və gəlin əvvəlcə sizdən tanış olaq. Buyurun. Mən İsmailov Elşad, 2000-ci ildə Bakı şəhərində anadan olmuşam. Keçən tədris ilində 160 nömrəli klassik gimnaziyamı bitirdim və 665 balla Azərbaycan Dövlət İqtisad Universiteti maliyyə ixtisasına qəbul olmuşam. Boş vaxtlarımda daha çox xarici filmləri və serialları izləməyi xoşlayıram. Bu qədər. Game of Thrones. Olur. Baxırsınız? Mən baxmıram, amma hamı baxır, ona görə maraqlanıram. Hansı seriallara daha çox üstünlük verirsiniz? Məsələn, xarici seriallara və misal göstərdim. Necə? Misal göstərdim. Bəli, bəli. Ən sevdiyim Breaking Bad-dir. Bundan başqa Prison Break-ə də baxmışam. Walking Dead və başqa seriallar. Və bir çox şunlara təbii ki. İngilis dilində tələffüzünüz əslində pis deyil mən belə. Yəni, bəs dilin özü necə? Pis deyil. Hansı səviyyədə? Bizim universitetdə ixtisasımız ingilis dilindədir. Dərs tədris də ingilis dilində keçildiyinə görə əsas yəni öyrənirik. Yəni, yaxşı səviyyədədir ingilis dilində. Pis deyil. Uğurlar sizə, Elşad. Və oyun turumuzun haqqında məlumatınız var yəqin ki. Gəlin, onda birbaşa mövzu seçiminə keçək. 5 bir-birindən gözəl mövzularımız var. Buyurun. Coğrafiya. Coğrafiya. Elşad coğrafiyanı seçdi və biz Elşadla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Və coğrafiyadan birinci sual. Şərur və Sədərək inzibati rayonları hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Vaxt getsin. Getsin. Vaxt getdi. Yəni, bu iki inzibati rayon hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? İqtisadi coğrafi. Vaxt bitdi Elşad və... Zaldan kömək istəyir. Zaldan kömək istəyirsiniz. Buyurun. Bu çətin sualın cavabı. Əliyev Cavad, Azərbaycan Dövlət İqtisad Universiteti, Naxçıvan İqtisad Coğrafi Rayonu. Necə? Naxçıvan İqtisad Coğrafi Rayonu. Naxçıvan İqtisadi Coğrafi Rayonu deyir bizim qonağımız. Siz nə fikirləşirsiniz? Elşad, Şərur, Sədərək. Harada yerləşir? Orada Sədəri yəqin Bakıda yerləşən o Sədəri Ticaret Mərkəzi ilə səhv salmışsınız. Bu sualı bilməmək ya da həyəcanlandı bəlkə. Çünki orada belə bir iqtisadi coğrafi rayon var. Onun adı da Naxçıvandır, düzdür. Bir köməyiniz getdi elə birinci ilk sualda. Təəssüf. Növbəti sual. Bu çay Böyük Qafqazın cənub yamacından axır. Çayın adının mənası düz olmayan deməkdir. Söhbət hansı çaydan gedir? Vaxt getsin. Bəli. Vaxt getdi. Əyri çay. Əyri çay. Saxlayaq vaxtı. Saxlayaq. Məncə bu əyri çaydır. Əyri çay deyirsiniz.
Burada düşünməli nə var idi? Düz olmayan nədir? Əyri. Əyri. Deməli, əyri çay. Əyri çaydır, düzdür. Və üçüncü sual. Bu aşırım Zəngəzur silsiləsində yerləşir. Mütləq yüksəkliyi 2346 metrdir. Söhbət hansı aşırımdan gedir? Vaxt getdi. Eşad, vaxt bitdi və sizdən cavab almalıyam. Cavabınız varsa? Dəqiqə. Yox, bir dəqiqə vaxtımız yoxdur, 20 saniyə vaxtımız var. Onu da biz sizə təqdim etdik. Köməyiniz də var. Siz götürün ya. Yadına çıx. Kömək götürürsünüz. Azərbaycan Dövlət İqtisad Universiteti Əliyev Cavad. Bir çənə yaşır mı? Deməli, qonağımız deyir ki, bu biçənə yaşırımıdır. Qəbul edirsiniz. Biz də qəbul etdik. Bu biçənə yaşırımıdır. Düzdür. Çox sağ olun. Eşad, asan suallarda iki köməyinizi istifadə elədiniz. Qarşıda sizi 6 sual gözləyir və köməyiniz olmayacaq. Özünüz cavab verməli olacaqsınız. Təəssüflər. Və növbəti mövzu? Tarix etnografi. Tarix və etnografiya. Elşad tarix və etnografiyanı seçdi. Biz Elşadla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Hülakü hökmdarı Qazan xanın bu islahatı nəticəsində əsas yollarda hər 3 fərsəxdən, təxminən 20 kilometrdən bir rabitə dayanacaqları yamlar yaradıldı. Söhbət hansı sahədə olan islahatdan gedir? Vaxt getdi. Saxlayaq vaxtı, saxlayaq. Bu, rabitə islahatı nədir? Rabitə islahatı deyirsiniz. Bu, rabitə islahatı idi. Düzdür. Növbəti sual. 1875-ci ildən İstanbulda nəşr olunan bu qəzetin naşiri və redaktorları, görkəmli alim və istedadlı publisistlər Məhəmməd Tahir Təbrizi və Mirzə Mehdi Əxtər idi. Bu, hansı qəzet idi? Əxtər qəzeti. Əxtər qəzeti. Əxtərin mənası nədir, bilirsiniz? Tey. Ulduz. Düzdür. Üçüncü sual. Şirvanşah Kavus öldükdən sonra Şirvanı oğlu idarə etməyə başladı. 1372-1382-ci illərdə hakimiyyətdə olmuş bu şəxs kimdir? Vaxt getdi. Buyurun. Kavuz. Bir dəqiqə. Hüşəng olun. Hüşəng də tabi. Hüşəng. Hüşəng? Aha. Deməli, 1372-1382-ci illərdə hakimiyyətdə kim idi? Hüşəng. Hüşəng. Bu, Şirvanşah. Hüşəng idi, düzdür. Belə, tarix və etnografiya da bitdi və üçüncü mövzu. Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat olsun. Olsun dil və ədəbiyyat. Elşad dil və ədəbiyyatı seçdi və biz Elşaddan dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Elşad, ismin hansı hallarının şəkilçiləri 4 cür yazılır? Cavabınız? Yəlik, təsirlik. Yəlik və təsirlik. Düzdür cavabınız. Növbəti sual. Alim olmaq asandır, insan olmaq çətin. Bu tabesiz mürəkkəb cümlənin tərkib hissələri arasında hansı məna əlaqəsi işlənmişdir? Vaxt getsin. Bə. Vaxt getdi.
qarşılaşdırma. Saxlayaq başda. Saxladıq. Qarşılaşdırma əlaqəli tabeldir. Qarşılaşdırma deyirsiniz. Hə. Bəli, bu qarşılaşdırmadır. Tamamilə doğrudur. Və 9-cu sual. Cənubi Azərbaycan şairi Səhənd Bulud Qaraçorlu hansı poemasını Dədə Qorqud eposunun motivləri əsasında qələmə almışdı? Vaxt getdi. Kömək burada lazımdır. Buyurun. Cavabınız. Hansı paymasını da böyle basılmak lazım? Bəli, bəli. Paymanın adı lazımdır bizə. Paymanın adı nədir? Bunu ya bilirsiniz, ya bilmirsiniz. Bu faktoloji sualdır. Ədəbiyyata aid olan bir sualdır. Və dərslikdə də olan bir sualdır. Oxumusunuzsa biləcəksiniz. Yox, bilmirəm. Bilmirsiniz. Cavab variantınız yox. Təəssüf. Bundan sonra bilin ki, bu sazımın sözü paymasıdır. Sazımın sözü. Çox asan suallarda, coğrafiyada köməklərinizi saxlasaydınız, ona görə yəqin indi kimsə sizə kömək edən olardı. Amma təəssüflər olsun ki, köməyiniz yox idi 9-cu sualda. Elşad, çox təəssüf, buyurun. Əlbəttə ki, 9-cu sualdan oyundurumuzu tərk eləmək üzücüdür, yox. Biraz... Amma üzülməyin, sizə uğurlar arzulayırıq. Bu sadəcə olaraq bir yarışmadır. Çox sağ olun, sizə uğurlar. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual. Sual şəkilli sualdır. Şəkildə gördüyünüz Şeyx Cüneyd məqbərəsidir. Bu məqbərə hansı rayonumuzun ərazisində yerləşir? Vaxt getdi. Nüsrət İsmailzadə birinci olub. Nüsrət, buyurun sizin cavabınız. Mənim fikrimcə bu Qusar rayonu. Qusar rayonunda yerləşir deyirsiniz bu abidə. Bu məqbərə Qusarda yerləşir, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Nüsrət İsmailzadədir. Nüsrət, buyurun. Nüsrət, xoş gördük. Uğurlar arzulayırıq sizə. Və gəlin sizinlə tanış olaq. Mən Nüsrət İsmailzadə, 1999-cu il Lənkəran rayonunun Baladi kəndində doğulmuşam. 2005-ci ildə həmin kəndin 1 nömrəli tam orta məktəbində qəbul olmuşam. 2016-cı ildə isə məktəbi bitirib, Təqiqan keçirdiyi qəbul imtihanında 668 bal toplayaraq Prezident yanında Dövlət İdarəçilik Akademiyasına qəbul olmuşam. Hal-hazırda həmin akademiyanın ikinci kurs beynəlxalq münasibətlər ixtisasında təhsil alıram. Maraqlarıma gəlincə isə mənim maraqlarım ixtisasıma uyğun olaraq məlumatlar toplamaq, bundan əlavə boş vaxtlarımda futbol oynamaq, həmçinin müxtəlif növ kitablar oxumaqdır. Aydın, siz yəni gələcəyin diplomatısınız, elə çıxır. Hansı sahədə bu diplomatın, hansı sahəsində işləmək istəyirsiniz? Əsasən səfirliklər. Sizə uğurlar. Sağ olun. Və Nüsrət, oyun turumuz haqqında məlumatınız var. Bəli. Gəlin mövzu seçiminə keçək. İlk mövzu tarix və etnografiya. Tarix və etnografiya. Nüsrət tarix və etnografiyanı seçdi və biz Nüsrətlə tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bu dövr eradan əvvəl 6-cı, 4-cü minillikləri əhatə edir və daş dövründən tunç dövrünə keçid dövrü hesab olunur. Bu dövrün yaşayış məskənləri Gəncə Qazax, Mil Qarabağ, Naxçıvan bölgələrində tədqiq edilmişdir. Söhbət hansı dövrdən gedir? Vaxt getməsin, Eneolit dövrü, mis daş dövrü. Mis daş dövrü ya da Eneolit dövrü. Eneolit dövrü. Düzdür. Növbəti sual. Bu döyüş 1743-cü ilin sonlarında Nəsrullah Mirzənin qoşunu ilə 2-ci Sam Mirzə arasında baş vermişdir. Bu döyüş nəticəsində Nəsrullah Mirzə qalib gəlib, Axsu qalasını tutdu və Şirvan üsyanını yatırdı. Sözü gedən bu döyüş hansıdır? Vaxt getsin. Evet. Vaxt getdi.
Bəzi döyüşlər keçirdikləri ərazinin adı ilə bağlı olur. Həmçinin bu döyüşdə Şahbağı döyüş. Necə? Şahbağı döyüş. Şahbağı döyüşü. Hı. Bu Ağsu yaxınlığında yerləşən Şahbağında baş verən döyüşdür. Şahbağı döyüşü, düzdür. Növbəti sual, üçüncü sualı tarix və etnografiyadan. 17-ci əsrin ikinci yarısında əyanların kəndlinin evində qalmaq hüququ var idi. Kəndli əyanı onu müşahidə edənləri yataqla, yeməklə təmin etməli, atlarını yemləməli idi. Sözü gedən bu mükələfiyyət necə adlanırdı? Vaxt getdi. Cavab variantı künəlgə. Necə? Künəlgə. Künəlgə? Bəli. Bu mükələfiyyətin çox maraqlı adı var və bu həqiqətən künəlgədir, düzdür. Belə, tarix və etnografiyada olan üç suala cavab verdiniz və mövzunu dəyişməliyik. Coğrafiya. Coğrafiya. Nüsrət coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir, Nüsrət. Gəncə Qazax maili düzənliyinin Tovuz rayonu ərazisində yerləşən hissəsi necə adlanır? Sual aydın oldu? Bəli. Vaxt getdi. Vaxtı saxlayaq. Saxlayaq? Bəli. Saxladıq. Saxlayaq vaxt. Bu, türk tayfaları Hunların məskunlaşması ilə qədər Xunam düzü adlanır. Xunam düzü. Tamamilə doğrudur. Gəldim Hunların məskunlaşması ilə bağlı. Hunlar haqqında nəsə bir məlumat verə bilərsinizmi? Hunlar dünya tarixinin ən böyük imperiyalarını yaratmış dövlət xalqlardan biridir. Asiya şərqindən Avropa mərkəzinə qədər irəliləyiblər tarixdə. Çox sağ olun. Və növbəti sual. Qarabağ Vulkan yaylasının ən uca zirvəsi hansıdır? Vaxt getdi. Qarabağ Vulkan yaylasının ən uca zirvəsi. Dəli Dağ 3616 metr yüksəkliyində. Belə dəqiq cavabınıza görə təşəkkür edirəm. Bu, Dəli Dağ zirvəsidir, düzdür. Və üçüncü sual. 1986-cı ildə istismara verilmiş Qalacıq su ambarı hansı çayın üzərində yerləşir? Vaxt getsin? Hə. Vaxt getdi. Çayın adı? Qusar çay. Necə? Qusar çay. Qusar çay. Evet. 86-cı ildə istismara verilmiş qalacıq su ambarı Qusar çayın üzərində yerləşir. Düzdür. Belə, Nüsrət. Bu mövzu da bitdi, coğrafiya. Və növbəti mövzu. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Nüsrət dil və ədəbiyyatı seçdi və biz Nüsrətlə dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Yağışlı hava, daş divar, saxsı qab kimi birinci növ təyini söz birləşmələrinin tərəfləri arasında tabellik əlaqəsinin hansı növü işlənmişdir? Yanaşma əlaqəsi. Necə? Yanaşma əlaqəsi. Yanaşma əlaqəsi deyirsiniz. Düzdür, yanaşma əlaqəsi. Növbəti sual. Sarvan tez əritdi yıxdığı dağı, çünki ildirimmiş əli ayağı. Səməd Vurğundan sitatdır. Bu tabeli mürəkkəb cümlə zərflik buda cümləsinin hansı növündədir?
Vaxt geçirdi. Vaxt getdi. Bu muğam paymasından bir nümunədir. Səbəb zərfliyi. Səbəb zərfliyi budaq cümləli tabi cümləli köçünlə. Səbəb budaq cümləsi. Yəni. Bu, Nüsrət, səbəb budaq cümləsidir. Tamamilə doğrudur. Beləliklə, biz gəlib çatdıq 9-cu suala. İki köməyiniz var. Vəziyyət çox yaxşıdır kömək yəni eləyən olsa. Və əgər siz çətinlik çəksəz, amma özünüz də cavab verə bilərsiniz bu suala. Sual isə belədir. Xain adamların əməllərinin pisləndiyi, insanları rəqib fitnəsindən qorunmağa çağıran Ey Dust və Huda Hafiz rədifli qəzəllərin müəllifi kimdir? Vaxt getdi. Variantınız yoxdursa köməyə zala müraciət edə bilər. Amma öz variantım var, amma öz zala müraciət edə bilər. Nüsrət, vaxt bitdi. Öz variantınız var mı? Var, amma zala müraciət edirəm. Gəlin sizin variantınızı biz. Mənim fikrimcə, Xurşid Banu Natavandı, amma dəqiq bilmir. Xurşid Banu Natavan deyirsiniz. Bəli, amma öz zala müraciət edir. Dəstəkləmək üçün, dəqiqləşdirmək üçün. Müraciət edə bilərsiniz. Soruşaq zaldan. Bəli. Soruşaq. Nemətli Xəyalə, Bakı Dövlət Universiteti Tarif Fakültəsi. Məncə bu həqiqətən də Xuşbanın natavandır. Xəyalə xanım sizin cavabınızı təsdiqləyir və deyir ki, bu həqiqətən də Xuşbanın natavandır. Sizin ikinci köməyiniz var. Gəlin, istəyirsiniz bir də dəqiqləşdirək, bilərik, müraciət eləyək. Qəbul edirəm. Qəbul edirsin deyəndə daha doğrusu öz versiyanızın üstündə durursunuz və təsdiqləyirsiniz. Cavabınız? Xurşid Banu Natavandı. Xurşid Banu Natavandı. Bu, qəzəllərin müəllifi həqiqətən də Xurşid Banu Natavandı. Düzdür. Nüsrət, bu 9-cu sualı idi və təbrik edirəm sizi. Siz finaldasınız. Buyurun. Nüsrət, finalda sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik sonuncu seçim turumuza. Sual belədir. Lüksemburq kəndi hansı rayonumuzun ərazisində yerləşir? Vaxt getdi. Nurlan Mahmudov birinci olub. Nurlan, buyurun sizin cavabınız. Mənim fikrimcə bu Samux rayonudur. Bu həqiqətən də Samux rayonudur, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Nurlan Mahmudovdur. Nurlan, buyurun. Nurlan, xoş gördük. Çox sağ olun. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və özünüz haqqında qısaca olaraq bizə məlumat edin. Mən Mahmudov Nurlan Sahiboğlu, 2000-ci ildə Kürdəmir şəhərindən doğulmuşam. 2006-cı ildə Kürdəmir şəhər 6 ay tam orta məktəbində ilk təhsilimi başlamışam. 2012-ci ildən Ağdaş İstək Lisəyinə qəbul olub, təhsilimi orada davam etdirdim. Və 2017-ci ilə oranın məzunu olaraq İqtisad Universitetinin maliyyə ixtisasına qəbul olmuşam. Ümumiyyətlə, idmanı sevməsəm də sadəcə üzgüçülüklə məşğul olmuşam. Yəni, üzgüçülükdə üzməkdən bir zövq alıram. Üzgüçülüklə məşğul olmuşsunuz. Mən də üzgüçülüklə məşğul olmuşdum məktəbdə oxuyanda. Məsələn, üzgüçülük sahəsində hansı nailiyyətləriniz var? Xeyr, yarışlara qatılmamışam, sadəcə həvəskar kimi. Amma dediniz, ümumilikdə idmanı sevmirsiniz. Xeyr, sevmirəm. Niyə? Səbəbsiz. Səbəbsiz. Maraqlı cavabdır. Hər halda, ümid edirəm ki, bizim 5 mövzunu siz sevəcəksiniz. Çünki gözəl mövzularımız var. Gəlin, mövzu seçiminə keçək birbaşa. Buyurun. Coğrafiya olsun. Coğrafiyanı seçirsiniz. Hər halda coğrafiyada idmanla bağlı suallar olmur. Nurlan coğrafiyanı seçdi və biz Nurlanla coğrafiya mövzusunda oyunumuza başlayırıq.
Sual belədir coğrafiyadan, birinci sual. Respublikamızın bu ölkə ilə sərhədləri Samur çayının yatağından başlayaraq Sudur silsiləsi ilə Bazar düzünə, sonra isə Baş su ayrıcı silsilə üzrə qərbə doğru uzanır. Söhbət hansı ölkədən gelir? Vaxt getməsin, Rusiya. Bəli, bu Rusiya Federasiyasıdır, düzdür. Növbəti sual. Bu su ambarı 2000-ci ildə istismara verilmişdi. Kür çayı üzərində yerləşir. Sözü gedən bu su ambarı hansıdır? Vaxt getdi. On yetdi il bundan qabaq istismara verilmiş bir su ambarıdır. Cavab variant arasında qalmışam. Hansılardır? Yenikənd və Barbar arasında qaldım. Yəni risk eləyək. Kür çayı üzərində. Yenikənd fikirləşir. Fikirləşirsiniz. Qəbul edeyim cavabınızı, fikrinizi? Edim. Qəbul etdim. Edim. İkinci variantımız nə idi? Barbara. Barbara çayı. Barbara su ambarı. Barbara su ambarı desəydiniz, Üçüncü sualı bilməyəcəyiniz nə olacaq? Çünki bu yeni kənddir, düzdür. Və üçüncü sual, Nurlan, coğrafiyadan. Respublikamızda sahəsinə görə ən böyük göl hansıdır? Vaxt getsin. Bəli. Vaxt getdi. Sahəsinə görə ən böyük göl. Nurlan, vaxt bitdi. Həmçinizdə bu sarı sudur. Sarı su. Bəli, sarı su. Elə bildim, yenə iki variant arasında qalmışsınız. Amma sarı su variantınızı dediniz və bu gölün adı sarı sudur, düzdür. Beləliklə, Nurlan, coğrafiya bitdi. Növbəti mövzunu seçməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Nurlan tarix və etnografiyanı seçdi və biz Nurlanla tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Nurlan, siz Maliyyə Fakültəsində oxuyursunuz. Bəli. Siz neçə balla qəbul olunuz? 669 bal. 600? 69. 69 bal. Bəli. Aferin. Üst paleolit dövründə, yəni bu məlumatın öz suala heç bir adiyyəti yoxdur. Mən elə-belə soruşdum. Üst paleolit dövründə ulu icmanı hansı icma əvəz etdi? Qəbilə icması. Qəbilə icması. Bəli. Düzdür. Növbəti sual. 829-cu il iyun ayında Xürrəmilərlə ərəblər arasında baş verən bu döyüşdə Xürrəmilər parlaq qələbə qazandılar. Ərəb sərkərdəsi Məhəmməd Əl-Tusi öldürüldü. Sözü gedən bu döyüş hansıdır? Birinci Həştadsər döyüşü. Birinci Həştadsər döyüşü. Tamamilə doğrudur. Və üçüncü sual. Xatırladım ki, sizin iki köməyiniz var. 19-cu əsrin ikinci yarısında Cənubi Azərbaycanda qapı pulu adlı vergi nə üçün alınırdı? Vaxt getsin. Bəli. Vaxt getdi. Kənd təsərrüfatı ilə bağlıdır bu. Buyurun. Zala kimi müraciət edeyim. Zala müraciət edək. Buyurun. Abbas Ömürcaman, Bakı Dövlət Universiteti Beynəlxalq Münasibətlər və İqtisadiyyat Fakültəsi. Mənim fikrimcə bu, maldarlıqla məşğul olan kəndçilərdən alınan vergi idi. Necə? Maldarlıqla məşğul olan kəndçilərdən alınan vergi. Maldarlıqla məşğul olan kəndçilərdən alınan bir vergi idi. Qəbul edək. Qəbul edək. Mən versiyasını qəbul edirəm. Mən də məcburam qəbul eləməyə, çünki mənim başqa çıxış yolum yoxdur. Nurlan, sizə olunan kömək düz deyil.
Bu maldarların otlaqlardan istifadəsi üçün alınan vergi idi. Qapı pulu. Təəssüf. Çox təəssüf, Nurlan. Sizə uğurlar. Çox sağ olun. Buyurun. Hörməli tamaşaçılar, beləliklə iki finalçı ilə biz keçid alırıq final turumuza. Beləliklə final. Hörməli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki intellektualımız var. Kənan Rəhimov və Nüsrət İsmailzadə. Hörməli finalçılar, finala gəlib çatmağınız münasibəti ilə təbrik edirik sizi və finalda, final turumuzda uğurlar arzulayırıq. Final turumuzun qaydaları, seçim turumuzun qaydaları ilə demək olar ki, eynidir. Yəni, mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və səsdən sonra siz düymələri basacaqsınız. Və kimin işığı birinci yansa, o cavab verəcək. Xatırladım ki, final turumuzda bilikdən əlavə çeviklik də lazımdır. Ona görə çevik olun. Hazırıqsa, diqqətli olun. Bu bir səsli sualdır. Gəlin, dinləyək. Dinlədiyiniz musiqi gözəl rəqslərimizdən birindəndir. Bu rəqs sürətli tempdə, qızğın tərzdə son dərəcə cəld ahəngləşdirilmiş hərəkətlər düzümündə gedir. Rəqsin adı Şamaxı xanlığının əsasını qoyanlardan olan Məhəmməd Səid və ağası qardaşlarının mənsub olduqları tayfanın adı ilə eynidir. Əsasən kişilər tərəfindən oynanılan bu rəqs hansıdır? Vaxt getdi. Kənan Rəhimov birinci oldu. Kənan, cavabınız? Məncə bu xan çobanı. Necə? Xan çobanı. Xan çobanı deyirsiniz. Siz cəhd elədiniz, Nüsrət. Sizin variantınız? Eyni variantınız. Mən dedim ki, final turumuzda bilikdən əlavə çeviklik də lazımdır. Sadəcə olaraq Kənan daha çevik oldu. Final, bu final turumuzda. Mən intriqanı çox saxlamaq istəmirəm. Bu, xan çobanı rəqsidir, düzdür. Beləliklə, bugünkü yarışmamızın qalibi, əziz tamaşaçılar, əziz dostlar, Kənan Rəhimovdur. Kənan, buyurun. Kənan, təbrik edirəm sizi. Çox gözəl oyun idi bugün və sizin hədiyələriniz. Mən Azərbaycanlıyım, intellektual oyunun qalibi bu hədiyə, bu diplom Gənclər və İdman Nazirliyinin hədiyəsidir. Notebook isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Onu da qeyd edeyim ki, Kənan, siz qarşıdakı oyunlarda onluğun oyunu olacaq və ilin qalibi adı uğrunda yarışmalarda iştirak edəcəksiniz və qarşıdakı oyunlarda, yarışmalarda da sizə uğurlar arzulayırıq və təbii ki, ürək sözləriniz varsa, varmı? Buyurun. İlk öncə bizə bu şəraiti yaradan hər kəsə dərin təşəkkürümü bildirirəm və digər tələbələrə də məsləhətim odur ki, özlərini sınamaq üçün gəlməlidirlər. Çox sağ olun. Biz də sizi bir daha təbrik edirik və qarşıdakı oyunlarda, yarışmalarda görüşənədik. Çox sağ olun, təbriklər. Buyurun. Azərbaycan ruhlu, Azərbaycan nəfəsli daha bir buraxışımızı geridə qoydu hörmətli tamaşaçılarımız. Vətəni tanıdan, onu ucaldan, şöhrətləndirən həmin torpağın oğul və qızları onun vətəndaşlarıdır. O vətəndaşlar bizik. Hər birimiz öz vətəndaşlıq missiyamızı yerinə yetirək. Azərbaycanımızı tanıyaq və tanıdaq. Bugünlük isə bu qədər, yenidən görüşmək ümidi ilə hələlik.